Haber verdiğimiz gibi Türkiye, Azerbaycan ve Şimali Kıbrıs'ta faaliyet gösteren televizyon ve radyo kanalları Türkiye Tek Yürek adı altında zelzeleden zarar çekenlere yardım kampanyası çerçevesinde ortak yayın hayata geçirip. Publika AS mətbuata istinadla haber verir ki, Azerbaycanlı iş adamı Palmali Holding'in prezidenti Mübariz Mənsimov da bu kampanyada iştirak edib. Belə ki, Mübariz Mənsimovun nümayəndəsi canlı efirdə tanınmış Türkiyəli sənətçi Hülya Avşara zəng edərək Palmali Holding rəhbərinin də ianələrə qoşulmaq istədiyini bildirib. Hülya Avşar ianələri qeyd edərək onları canlı efirdə səsləndirib. Bunlar 2 milyon Türk lirəsi, 200 prefabrik ev, 130 çadırdan ibarət çadır şəhərciyi, mənzil tikintisində 100 evin tikilməsində sponsorluq və 500 tələbəyə təhsil dəstəyindən ibarət olub. Qeyd edək ki, bundan başqa Palmali Holding'in zəlzələdə zərər çəkənlər üçün fərdi olaraq başlattığı yardım kampaniyasının dəyəri 25 milyon TL-ni ötüb. Hızlı böyle seyre Aytan geçelim. Farajova. Evet. Mübariz Bey adına 2 milyon Türk lirası konut yapımında 2 milyon Türk lirası konut yapımında 100 daire, 200 adet prefabrik ev, 500 çocuğa eğitim desteği. Çok güzel, çok teşekkür ediyoruz kendisine. Evet, gerçekten kendisine. Bu çok... Eksik olmayınız. Telefonu da bağlanmak istiyorlar, tamam. Ama tabii hangi olsun, arada biz olacak, iletiriz şeyi, hangi sırada olduğunu bile.